Müsbət bir qrup insanların qərəzi münasibəti. Bugünkü gün belə saymaz münasibət, bu ondan xəbər verir ki, sabahsı gündə gələcək nəsillər bugünkü bizim ölkənin hakimiyyətinə qarşı eyni münasibəti göstərəcəklər. Bir insanın faciəsi üzərində qurulan xoşbəxtlik sabun köpüyü kimidir. O nə vaxtsa yenə də o faciəli sonlarla nəticələnəcək. Necə ola bilir ki, ölkənin hər yerində parklara, hasarlara istənilən qədər vəsait tapılır, istənilən qədər büdcədən pullar ayrıla bilir? Bu Azərbaycanın biganəliyidir, Azərbaycan xalqının faciəsidir. Sarı gəlin savaşı az qala Qarabağ savaşın tamamilə arxada qoyub, kölgədə qoyub. Hələ ki, gec deyil.